Bugün ikinci Qarabağ müharibəsi iştirakçısı Ağayev Rahib 50 dərəcəsi ala bilmədiyi üçün Müdafiə Nazirliyi qarşısında təkədanlıq etiraz aksiyası keçirib. Vətəndaş ona sağlam olduğu üçün 50 dərəcəsi verilmədiyini, lakin iş tələb etdikdə isə sağlam olmadığı əsas gətirilərək işlə təmin edilmədiyini iddia edir. Təfərrüatlar video reportajda. Mən Ağayev Rahib Savadxanoğlu, Yardımlı rayonunun Əsrə kəndindənəm. 44 gündə müharibədə iştirak eləmişəm. 50 haqqında müraciətim var. Mənim Müdafiə Nazirliyim. Mənim buranın əsgəri olmuşam, buranın döyüşçüsü olmuşam. Amma mənim 50 şahzıma, qrupuma yazıb ki, yararlı. Əgər yararlı olamsa, mən hərbidə gedib işləmək istəyirəm. Getdim ki, hərbidə işləməyə, deyirək ki, yararsızsa. Amma qrupuma yararlı yazıb. Başa düşmədim. Bu necə? 3 uşağımı qoyub getmişəm. 33 yaşım var. Füzulidən Şuşa qədər döyüşmüşəm. Travma almışam, qulağım işləmir. Gözümdən bu formayam. Kağız cibimdədir. Hətta qazılıq knişkan var, cəsur döyüşçü. O cəsur döyüşçü, bu qazıya verirlər. Bunu veriblər, amma mənə qrupumu vermirlər. Niyə? Füzulidə düşmüşəm, yaralanıb düşmüşəm ora. Oradan Göyçay, 4 gün Göyçaydə olmuşam. Oradan papalına göndəriblər. 30 gündən sonra göndərib papalına. Papalın göndərib Beyləqana. Beyləqanda. Yəni 14 gün hospitalda yatmışam travma haqqında gözüm. Hər bir problemlərim. Amma mənə qrup istəyirlər. Kağız istəyirlər ki, sən araş verməlisən, nəm hərbiçsən. Mən hərbiçsədən mən araş geyib axtarıb tapanam. Mənim olanım budur da. Necə yəni? Gedəndə, aparanda mənə soruşmurdular ki, haran yaradı, haran xəstədir. İndi mənə deyirlər ki, sən sağlam. Nəsə sağlamam? Sağlamamsa, ver hərbidə işləyirəm. Mən haqqımı tələb edirəm. Mən bu Azərbaycan üçün döyüşmüşəm. Millətçi üçün döyüşmüşəm. Mən qrupumu istəyirəm. Mən qardaşlar sizdir, mən Azərbaycan xalqısız görüşmüşəm. Görüşmüşəm. Heç bir, bir dəfə gəlib mənə qapımı açmırlar ki, sən nə işləyirsən? Fəhlə bazarında fəhlə işləyirəm, çıxıram Zabratın fəhlə bazarında. Niyə? Azərbaycan qazisi o form olmalıdır, başa düşməli. Mən demirəm, gəlin mənə kimsə qapılı versin, mənə ehtiyacı yox, haqqımı istəyirəm. Haqqım olan nədir, mən onu istəyirəm. Üç dəfə papalində olmuşam, müayənələ keçmişəm, mənə yazdığı kağızı sağlam, yararı yazır. Mənə yazır ki, gözü irsi. Bu irsi idi, bu aparmaydın, mənə yararı. Gözüm görmə, mənə nə aparırsan, yaxşı başa düşmə. İrsi idisə. Mən haqqımı istəyirəm. Mənə qrupumu xahiş edirəm. 10 günə. Əgər mənim qrupum verilməsə, amdur Allaha. Burada özümü bezin töküb, sizlə əlaqə saxlayıb, bezin töküb yandırmasa, mənə nə yoxdur. Mən haqqımı istəyirəm. Heç bir nəfər demir ki, qardaş, sənin haqqın nədir? Biz mənə 5 ay gəzdirdilər. Heyvanım var, kətdə yaşayıram. Heyvanlarımı satdım, mən orada, o qrupu, orada getdim, bura getdim ki, xəstəxanada müayinələrdən keçdim. 5 xəstəxanalarda. Amma gəlib qrupum mənə deyir ki, sən yararlısan. Könüllü getmişdim, amma adımı yazdırıb qanun əsgər kimi getmişəm. Füzulidən Şuşa qədər döyüşmüşəm. Bir də Şuşa meydanım var. İki meydana tərtib olmuş. Bəli, iki meydana tərtib olmuşam. Yaxşı, bunu prezident mənə tərtib eləyibsə, bu siz də araşdıra bilərsiniz. Bu cəsur döyüşçünü verilirsə mənə, bu qazılıqları verir, yararlığa verirlər. Bunu mənə prezident tərtib edir. Niyə mənim qrupumu vermirlər? Bəs müharibə iştirakçısı kimi 80 manat müavinət alırsınız? Hələ alınmıyor. Xeyr, o mənə seysələrə gəlib çıxmıyor. Yəni, bəlkə heç kimə gəlib çıxmıyorlar. Bir dəfə minamiyot düşdü yanıma. Bəlkə o bilən bilir, minamiyot nə deməkdir? Qrant amiyotum, mərmisi. Düşür yanıma. Onun qəlpəsi tutmur məni, onun küləyi tutur. Həmən külək tutur qulağımı. Bir dəfə getmədim hospitala. Hospitala getmədim. Bir müddətdən sonra ikinci dəfə düşdü. İkinci dəfə gözüm yaşdım, gördüm hospitalda. Oradan da göndərdilər. Göyçəyə, oradan da göndərdilər. Belə, baxma ki. Papalın. Papalın da, bəli. Papalın da üçün qaldı. Sizin müdafiə nazirindən neçəncə müraciətinizdir? Yazılı şəkildə müraciət eləmişdim. Mənə bəli, yazılı şəkildə eləmişdim. Belə video ilə, yəni faydalı belə sizin müxbirlərindən belə təqsim olmamışdı. Heç nə, mənə deyilər ki, hər bir şey. Yəni mən bu dövlətdə, mən dövlətə qanun əsgərliyi eləmişəm. Qanunlu xidmət eləmişəm. Yaralanmışam. Şəhidlərimiz olub. Biz canlı şəhidik. Niyə biz haqqımızı yeyirlər? Nazirliyə gəlmişəm, mənə sözünüzü heç qəbul eləməyiblər. Heç qəbul eləməyiblər. Dedim ki, belə gələcəm, dedi gələrsiniz. Mən də gəlmişəm bu forma sizə. Azərbaycan xalqına səsimi duyururam ki, mən Azərbaycan xalqının əsgəriyəm, döyüşçüsüyəm. Mən haqqımı istəyirəm. Mən xalq üçün döyüşmüşəm. Burada oturanlar üçün döyüşmüşəm. Amma gəl, heç bizi unutdular, bizi saymırlar, bizi adam yerinə qoymurlar. Deyir ki, döyüşmüşsən, özü üçün döyüşmüşsən. Həm harada özüm üçün döyüşmüşəm. Mən üst körpəmi qoyub getmişdim. Mən şəhid olsaydım, almır Allah mənim körpələmə baxmayacaqlar. Bu cür ədalətsizlik olmaz, haqsızlık olmaz. Özüm, mən bu vaxta qədər nə polisdə, heç bir yerdə adım çəkin, bəl pasport istəyirəm götürmək. O qədər təmiz vətəndaş olmuşam. Heç bir yerdə olmayıb. Amma budur,
cavabı. Öz könlümlə bayrağa görə getdim. Ölümə getmişdik. Ölmədi, Allah öldürmədi. Öldürmədi, bunlar amma bizi diri diri öldürürlər. Mən sözümü deyim qutarım, müəllim. Qoy sözümü deyim qutarım, söz gedəcəm. Sözümü deyim qutarım. İçəri gözləyirlər, bu belə mən gözləmişəm, o bir zor gözləsin, müəllim. Mən problemi həll olunca getirəm. Müəllim, qoy sözümü deyim. Yaxınlaşanı sənə qəbul edir. Ay müəllim, başa düşündə, qoy sözümü deyim, bu vaxta qədər. Biri tamam oldu, ayın sentyabrın biri, biri tamam oldu. Bu vaxta gözləmişəm, gözləyə bilərlər müəllimlər. Budur müəllim, bax sizin, Azərbaycan xalqından, millətindən. Tələbim odur ki, o vaxtla biz döyüşləndə, necə millət tökülmüşdü çölə, haqqımı istəyirəm, xalqım, sizin qazınız qrupunu ala bilmir. Mən bilseydim, mən bu formaya gələ etməmişəm. Biz kasıb balaları bayraq üçün, vətən üçün getmişik. Vətəni bilib getmişik. Biz bayrağı, vətəni hər şeydən üstün bilirik. Biz də, yəni bu qaziyə bu qədər hörmətsizlik eləməyin gözləməzdik. Gözləməzdik ki, yəni bu cür bayrağa, bunlar mənə hörmətsizlik eləmirlər, bunlar bayrağa hörmətsizlik deyirlər. Mənim qrupumu kəsirlərsə, qrupumu vermirlərsə, haqqım olanı vermirlərsə, demək bunlar məni orada xəstəxanalarda pul istədilər. Müayinədə pul istədilər, dedik ki, 6000 pul ver. Sizi sənin qazı qrupu düzəldim. Ha papa alın da. 8 dəfə papa alın da. Bu cür haqsızlıq olar, ədalətsizlik olar. Müəllim, sözümü deyim. Ay müəllim, qoy sözümü deyim sonra. Ay müəllim, hay mən də xahiş edirəm. Qoy sözümü deyim. Sonrasında gedib içəridə sözümü deyəcəyəm. 10 dəqiqə, 10 dəqiqə. Ay müəllim, gözləyir. Allah sənə qorxu. Başa düşdüm. Müəllim, qoy sözümü deyim sonra. İmkanım yox idi. Qardaşım, bu dəqiqə mən yenə deyirəm, fəhlə bazarında işləyirəm. Fəhlə bazarında, Zabratın fəhlə bazarı, Seyid Marketin yanında. Orada işləyirəm, ağır işləyə gedə bilmirəm. Qulağının açıqıyla da çıta bilmirəm. Yüngül var işləyirəm, onun da yarı faizim, iğnə dərmanla yaşayıram. Nədir, nədir uşaqlarım evdə? Bir dənə dövlətdən qələ qəpliyim yoxdur. 3 yaş, 3 dənə uşağım var. Bax, məktəb olub, ona görə getmirəm. 2 aydır mənim uşaqlarım üzünü görmürəm. Nədir, nədir, məktəb gəlir qabaqdan, uşaq nə bilir, var, yox. Mən etsə olmasam, haqqımı istəyirəm. Mən deməyəm, mənə pul versin, mənə lazım deyil olan pul. Mənim 33 yaşım var, bu vaxta qədər nə dövlətdən, nə millətdən heç gələ qəpiyim olmuyor. Heç sosial yardım almamışam. Özüm işləyib, özüm dolanmışam, ehtiyacım yoxdur. Amma haqqımı olanı bu dəqiqə istəyirəm, tələb edirəm. Mənim 10 gün içində qazılıq qrupumu verməsələr, hay məni tram haqqı, arayışı istəyirəm, nə bilim, nə istəyirlər, nə istəyirlər. Gəlsinlər, otursunlar, mənə müayinə eləsinlər. Demirəm, müayinə eləsinlər. Haqqım olan nədir? Məni ora-bura göndərməsinlər, mən getməyəcəm heç bir şeyə. Əyəm 10 gündən sonra sizinlə əlaqə saxlayacağım, mənim qazılıq qrupumu verməsələr, mən gəlib bezi döküb yandıracağım o dözümü, sizin gözlü qabağımı. Bu Azərbaycan xalqı görsün ki, bizim qazilər nə zülümlər çəkir. Dünənləri birini paylaşıb spa gördünüz internetdə. Yazıq uşağa neyini qaziyə qrup verirlər. Bu aşağı yuxarı haqsızlıq eləməyin, ədalətsizlik, Allahsızlıq eləməyin. Allahdan qorxun. Allahdan qorxun, Allahsızlıq eləməyin. Allah var ki, vallahi Allahdan qorxmurlar. Ha, bu boyda Azərbaycanın xalqı, Azərbaycanın əmlakı, pılı, varı, dövləti heç bir ölkədə yoxdur. Amma bizim haqqımızı yeyirlər. Ay müəllim, məsələləşmək yox, travma olma, problem yox. Ay müəllim, qoy sözümü deyim, Hasan müəllim. Hasan, buradan işin qurtaracaq. Ay, mənə sözümü deyim, plaçıq edəcək. Ay müəllim, qurban olmamışsa, xahiş edəcək, nə olar? Yox, dedin sözü, əsəbləşmək lazım. Deyim də. Ay müəllim, qoy sözümü deyim, xahiş edirəm, qurban, qoy sözümü deyim, bitirib sonra. Nə əl qolumla danışmaq qurban olmasa olmaz ki, müəllim, sizə xahiş edirəm. Nə edirəm? Bu vaxta qədər maraqlanırsınız ki, Azərbaycanın qazisi, 3 dənə övladı var. Gedin mənə görmə qapımı döyən var mənim. Bir nəfər qapımı döyməyin mənim icra hakimiyyətindən olduğu üçün dövlət qurumu olsun. Heç kim mənim ədalətsiz ölkədir. Deyin, dövlətdən çıxaq. Mülk Azərbaycan vətəndaşlığını tərk edək. Hara gedək, sözümüzü hara deyək. Yəni biz bildik ki, bu qazilər, yəni axırıncı variantdır da. Bu qazilər, bu bayrağı, bu dövləti, o prezidentimizin yumruğunu biz idarə elədik. Bizim orada döyüşməyimiz olmasaydı, o prezidentin yumruğu yerə düşəcəkdi. Amma biz onu saxladıq. Amma burada bizim haqqımızı yeyirlər. Biz qələbə çaldıq, Azərbaycan millətini qucuya qaldırdıq. Amma bunlar bizim haqqımızı yeyirlər. Ədalətsizdir. Bax, polisindən tutmuş hər bir şey, hara gələn kimi. Ay, nə oldu elə, bu vaxta qədər gözlə deyəndə, gəlib bir vəfər, gözlə. Haqqımızı yeyirlər, belə haqsızlıq istəmirəm. Mən haqqımı istəyirəm. Azərbaycan xalqından, dövlətindən, millətindən haqqımı istəyirəm. Mənim haqqımı verməsələr, anlar Allah adını istəyirəm. Sizinlə əlaqə saxladım, gəlib burada bez döyəcəm. 3 dənə övladım var. 3 dənə övladımı qoyub Azərbaycan xalqına. Amma indi bilseydim, mən döyüşə getməzdim. Özümü öldürüb getməzdim. Çünki niyə görə? 3 dənə övladımı mən Azərbaycan xalqına, millətinə dəva bilib getmişdim. Amma baxıram, görürəm ki, heç bir şey. Qardaşlarım var, döyüşçülərim var. Allaha and olsun deyəm. Bizə dərman yazırlar bu boyda. Bizim dərmanlar pulsuzdur. Mənim travma haqqında dərmandan bir... Mənə xəstəxana dedi ki, dərman yoxdur. Mən gedim pulumu, hardan alım onu? Firmadan dərmanlardır. 37 manat, 38 manat dərmandır. Hardan almalıyam? Mən ne? Allaha and olsun deyəm. Ayıb da olsa dedi, babası problemi yaşayıram.
Her gün ne Allah şamdır, ne nedir, her şeyden istifadə edirəm. Ha bu deyil, haksızlık, böğürlərimdə problem var. Bəs yaxşı, mən öldüm, yandır, bəs uşaqlarım var mənim. Bir oğlum var, iki kızım var. Gələcəyin əsgəri var, özüm də vətən üçün, bayraq üçün. Ən azından gedən orada görən bilir ki, biz nə əziyyətlər çəkmişik. Mən Azərbaycan haqqı, əgər mənim işim düzəlməsə, Azərbaycan haqqı, millətinə haqqımı helal eləmirəm. Haqqım var mənim. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.